Son zamanlar ürək damar xəstəliklərinin diaqnostikasında koronar angiografiya geniş tətbiq olunur. Bu bir sıra hallarda düzgün, yəni dəqiq diaqnoz qoymaq baxımından ən vacib müayinə metodu sayılır. Təbii ki, indiki dövrdə bu müayinə metodundan geniş istifadə olunur. Bəs bu müayinə metodunu hansı yaşdan sonra, yəni kimlərə məsləhət görülür? Hansı yaş qrupundan sonra insanlara həkimlər məsləhət bilir? Hansı xəstəni koronar angiografiya göndərəcəyik? Ən önəmli nüans budur. Heç bir şəkildə hər önümüzə gələn xəstə get özünü bir anjelətdir, yoxlatdır, mümkünsüzdür və yanlışdır. Biz öncəsində xəstədən tam anamnez toplayırıq. Xəstədə müəyyən risk faktorları, genetik ailə faktoru, şəkər, siqaret, yüksək xolesterin kimi problemlər varsa, eyni zamanda bu xəstə 35-40 yaşın üzərində isə ciddi bir şəkildə klinik simptomları mövcuddursa və biz bu xəstəni koronar angiografiya olması üçün tövsiyə edirik və ürək damarlarını yoxlayırıq. Amma və lakin sadəcə yoxlama məqsədi ilə biz bunu həyata keçirmirik. Ehtiyac halında göstəriş olarsa. Siqaret çəkən, arterial hipertenziyası, şəkərli diabeti, ailəsində ürək xəstəlikləri olan və qanda xolesterini yüksək insanlar da bu nisbətən daha yüksəkdir. Bəs ürək damar xəstəlikləri qadınlar yoxsa kişilər arasında daha çox yayılıb? Sadəcə kitabi olaraq kişilərdə ürək damar xəstəlikləri daha çox görünür. Qadınlarda daha az görünür. Niyə? Çünki qadınlar hormonal dönəmi, klimaks dönəmi bitənə qədər bəzi hormonlar var, özəlliklə östrogen hormonu, bu qadınları ürək damar xəstəliklərindən qoruyur. Amma tamamen ortadan qaldırma bunu, qoruyur. Sadəcə klimaks dönəmindən sonra isə kişilər və qadınlarda ürək damar sistemi xəstəliklərinin görülmə sıxlığı eyniləşir. Amma o yaşa qədər, artıq 50-55 yaşa qədərsə, bəli, qadınlarda kişilərə nisbətən daha az görülür. Günümüzdə hər bir evdə karvalol və valeriyana rastlamaq olar. Halımız pisləşəndə, ürəyimiz sıxılanda ilk yardım kimi bu dərmanlardan istifadə edirik. Həkimlər isə bunu yanlış olduğunu deyirlər. Belə ki, bitki dərmanların ürəkdəki ağrıya heç bir təsiri yoxdur və bu, psixoloji bir vəziyyətdir. Ximiyəvi tərkibli dərmanlar mütləq bir şəkildə həkim göstərişi olmadan istifadə olunmamalıdır. Amma bitki tərkibli dərmanlar var ki, bizim toplumumuzda da bu çox yayğın istifadə edilməyə başlayıb. Valerian olsun, karvalol, doktor ürəyim tutdu, bunu içdim və bunu tamamen özümə gəldim. Bu psixolojik bir durumdur. Bitki tərkibli dərmanların heç bir şəkildə ürəkdəki ağrıya heç bir təsiri yoxdur. Sadəcə psixolojik olaraq xəstə bunu içir, içdikdən sonra rahatlayır. Zaten bu sevdiyimiz bir xəstə qrupudur. Bu dərmandan sonra valeriyandan sonra yaxşılaşırsa, demək ki, ürək damarlarında ciddi bir problem yoxdur. Amma əlbəttə bizim üçün hər ağrı ürək ağrısıdırmı? Xeyr. Ümumiyyətlə, yaşı 40-dan yuxarı şəxslər, zərərli vərdişləri, genetik ürək xəstəlikləri olanlar, oturaq həyat tərzi keçirənlərin ildə bir dəfə kardioloji müayinədən keçmələri mütləqdir. Bundan əlavə, risk faktorunun olub-olmamasından asılı olmayaraq, sinəsində yandırıcı, göynədici, xarakterli ağrı, təngənəfəslik, ürək sıxıntısı kimi hisslər olduqda həkimə müraciət etmək vacibdir. Sinədə olan göynəmənin hər iki qola yayılması, həddindən artıq tərləmə hallarının meydana çıxması və bu şikayətlərin oturaq vəziyyətdə və ya uzun müddət davam etməsi hallarında artıq miokard infarktından şübhələnmək lazımdır. Bu zaman isə təxirə salınmadan xəstəxanaya müraciət edilməlidir. Şahnum Qasımova, Zaur Əliyev, SV Xəbər.